Mart'ın 11'inden itibaren iri market şebekelerinde 650 gramlık dairevi zavod türeğin kıymeti 70 kepikten 65 kepiye düşür. Bu barədə İqtisadiyyat Nazirliyi yanında Antinisar və İstihlak Bazarını Nəzarət Dövlət Xidmətindən bildirilir. Rəsmi məlumata görə bu dövlət xidmətinin istihlak bazarına nəzarət tədbirləri çərçivəsində əhalinin istihlak səbətində xüsusi yer tutan ərzaq məhsulları, o cümlədən un və çörək bazarında mütəmadi monitorinqlərin nəticələrinə əsasən müşahidə olunub. Unun topdan satış qiymətləri ucuzlaşıb. Beləliklə, son dövrlərdə dünya bazarlarında, xüsusilə də Azərbaycan üçün əsas idxal bazarları olan Rusiya və Qazaxıstanda ərzaqlıq buğdanın qiymətində baş verən ucuzlaşma ölkəmizdə bazar prinsiplərinə uyğun olaraq tələb-təklif əsasında formalaşan unun qiymətlərinə təsirsiz ötüşməyi. Daxili bazarda unun topdan satış qiymətinin aşağı düşməsi çörəyin qiymətinə də birbaşa təsir edib.